Ucarda yol nəqliyyat hadisəsi baş verib. Hadisə bugün səhər saatlarında Bakı-Qazax əsas magistral yolunun rayonun Müsüslü kəndindən keçən hissəsində qeydə alınıb. Qazax istiqamətində hərəkətdə olan tır yol kənarında dayanmış Mitsubishi Pajero markalı minik maşınına çırpılıb. Nəticədə Bakı şəhər sakini 1970-ci il təvəllüdlü Xıdır Ömərov hadisə yerində ölüb. Meyit Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən maşından çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Burada dayandıq maşından. Dayandıq, düşdük maşından, elə biraz hava pis idi, yağışlıq idi. Maşın aynalarını silirdi. Mən maşının arxasındaydım, söndüm ki, tır gəlir, yoldan çıxdı. Mən də səs-küy elədim ki, qaçın, tıra da səslədim, eşidən olmadı, yatırdım. Elə gəldiyinlə də vurdu qabağında, apardı. Maşında heç kim yox idi, hamımız çöldə idi, 3 nəfər idi. Zofir rəhmətə gəldi. Xəsarət alan Bakı şəhər sakini 1963-cü il təvəllüdlü Arif Əliyev Ucar rayon mərkəzi xəstəxanasına gətirilib. Ona ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb. Digər yaralının isə xəsarəti yüngül olduğundan ona hadisə yerində yardım göstərilib. Faktla bağlı Baş Dövlət Yol Polisinin İstintaq və Təhqiqat Şöbəsində araşdırma aparılır.